yaxşı ki bizim Xanbəkgiyev qardaşlarımız da var. Bilmədim ki, hər iki tərəf bu savaşa müqəddəs savaş kimi yanaşır və hər kəsi də baxın əməliyyatlarına məs özünün müqəddəs kitablarından istinadla gətirir. Bu gün Netanyahu necə ki Bibliyadan sitat gətirir, eyni zamanda Həmas da əməliyyatın adını Quran ayələri ilə qoyur. Yəni bu həm də din savaşıdır. Bunu inancı olmayan adam bu savaşın mahiyyətini anlaya bilməz. Hörmətli mənim Rasim müəllimin sözünü kəsmək istəmədim, Rasim müəllim. İsrailin yanlışlıqları axı olub. Bu gün BMT qərarlarını İsrail zamanında icra etsəydi, hətta hər şeyi qoyuruq qurağa. 93-cü ilin Oslo sazişini, hansı ki, dünənə qədər Fətid onlar belə terror təşkilatı elan etmişdilər, sonra getdilər, Amerikanın vasitəçiliyinə əyləşdilər. Dəyişərdi. İnanırsan ki, dəyişərdi? Gəlin baxın. İsrail Sizə sual verən rəsimin bir sisində gözünə baxın. Bunun səviyyəsinə bir baxın. Adam gör poletal oxudu, neçə illərdir dəftəyə nişanını vurub, deyə dədəsin malıdır bu deputatların. Baxın, əgər Fələstin torpaqlarını işğal edib ora köçürmə siyasəti aparmasaydı, orada BMT qərarlarını vaxtında icra etsəydi, vəziyyət bu həddə gəlib çatmazdı. Fələstin torpaqları görən neçə ilə olub Osmanlı imperiyasının təbətiində. Onda niyə bu qırğınlar olmurdu? O vaxt oldu ki, o qırğınlar, bəli, o sionist düşüncə sahibləri hakimiyyətə yiyələndilər və Amerika Birləşmiş Ştatların və Böyük Britaniyanın həm də dəstəyi ilə İsrailin bütün o beynəlxalq birlik addımlarını göz yumdu. BMT-dəki son çıxışda biz gördük ki, İsrail nümayəndəsi BMT-yə necə meydan oxuyur. Hanı bəs o BMT BMT-nin qərarlarından danışanlar? BMT-nin qərarları var, qətnamələri var. Niyə İsrail icra eləmir? Ukrayna-Rusiya məsələsində hamımız düşmüşdür Rusiyanın üstünə ki, sən başqa bir ölkənin BMT ilə tanınan ərazisini işğal eləmisən. Azərbaycan cəmiyyəti də bölünmüşdür. Yaxşı, indi niyə həmin o Ukrayna bayraqlarına bürünənlər indi niyə demir ki, İsraildən tələb eləmirdilər ki, sən niyə be təqətnamələrini icra eləmirsən? Niyə BMT-nin özünün tanıdığı əraziləri işğal eləyirsən? Orda məcburi e, məscunlaşma aparırsan. Bu gün Qəzzə xalqı elan ediblərl, Həmas terrorist təşkilatdır. Həmas 87-ci ildə siyasi hərəkat kimi yaradılıb. Hörmətli Rəsim Ə. Bir terror örgütü deyil, torpaq Ve Hamas bir terör örgütü değil, topraklarını ve vatandaşlarını koruma mücadelesi veren evet bir kurtuluş ve bir mücahitler grubu. İsrail'in müdafiye naziri Ariol Sharon oldu. studionlar hesab eləyirdi ki, fəti yaratmaq üçün həm asə dəstək verməli və o ikisinin də uzun müddət o iki islamçı təşkilat həm Fələstin xalqının dinç mübarizə üslununu radikallaşdırdılar və bununla onu gözləndə salmağa çalışdılar. Nəticəyə gəli, bax bu hələ bugünkü dövrdür. Sonra... Nəticə bugünkü qırğındır. Başa düşürəm. Bu hərəkətdən sonra Hamat Danışan adamı tanıyırsınız? Bunun babası Azərbaycanın müstəqil dövlətini devirib İxam Barşevik oğlu oldu. Və bu babası Barşevik olubdu. Ədəbət müstəqil Azərbaycan yığıbdı dedi bu gündə. Ona görə biz bu gündə yəbiləsiniz dostlar. Bu gündə Azərbaycanı idarə edənlər 1918-ci ildə respublika elan edən bizim babalarımızın yıxan adamlarının övladlarıdır. Ona görə Azərbaycan dəyişməyəcək. Hələ də başevik əxlaqı ilə, əxlaqsızlığı ilə idarə eləyirlər. Elə bu tədəssün yene maradı yapışdı burasına 30 ildir xıldı. Adam elə bu arındığımı deqtat olur və zəlal. Onay, bir baxın, hamısı mövqeyi zaman-zaman çıxır ortalığa. Eyni komanda deyil, qrupdur. Adam elə bir, gör para məne baxın, bax fikr verin ona adamın. Bir də diqqətlə baxıb bardağı dostlar. Elə bir dədəsin qəbirdən çıxarırlar, bədbəxt oğlu. Sənə deyirlər ki, burada ya şey İsrail dövləti terror edir. Yehudilər özləri Amerikada, Fransada, dünyanın hər yerində siyonizmə qarşı çıxırlar, İsrail dövlətinin terroruna qarşı çıxırlar yehudiləri. Əbada baxın. Az qalır ki Elxan bəy öldürəcək. Ki sən nə danışırsan? Olmaz belə şey danışmaq. Baxın, fikr verin. Oturub üz-üzə danışmağa başlamalıdır. Həmsə niyyətsiz terror təşkil etmək. Əgər niyyətsel eylə, getməyib indi konkret. Bax bunu 1 2001-ci ildə amerikanlar bunu terror təşkil etməyə. Mən tarixə Ərəs müəllimin fikrindən. Mən, Mən də deyirəm ki, əgər hüquq istəmirik, indi nə edirik? Ərəs müəllim, əgər hüquq arxa plana atılacaqsa zor öndə tutulacaqsa mən güclüyəmsə istədiyim xalqı əzəcə müvqeə olacaqsa onda belə olacaq. Sən insanların ailəsini, din zəhalini məhv eləyib ondan da özünə tabe olmağın gözləyə bilməzsən. Bu gün o körpə uşaqların, hansı ki atalar uşaqlarının qoluna yazdırıb ki gətir, bilərik ki heç olmasa cəfsədin tapaqçı bu uşaq kimin uşağıdır. İndiyə qədər bir körpə qərb dünyasında göz yaşlında bütün bu qərb mediyası söhbəti səhərə səhə kimi aparmaq səhə olur. Səhərə kimi də odur ki biz gerçəkliyin mətnindən çıxış eləməliyik. Biz haqqı axtarmalı, ədaləti müdafiə eləməlidir. Ədalət də odur ki, bəli, hər iki ölkəni ikisinin də ə, orada həm Fələstin xalqının, həm də İsrailin ə, yanaşı, dinç yaşamaq imkanı haqqı tanınmalıdır. Birinin dövləti var, o birinə dövlət qurulmuyor. Çıxış yolu odur ki, BMT-nin qərarları icra olunsun Eyxan və mən... ona da beynəlxalq zəmanət verilsin. Mən növbəti sualı vermək. Eşidir dostlar, yaxşı Gərixan ki, bəy kimi bizim ziyanlarımız var, səəsçilərimiz var. Yoxsa buraxsaz bu bu meydanı, bu xəbəri görəndə bilərsiniz müharibə gedir Azərbaycan da. Azərbaycanın qarşı müharibə gedir. Hibrid müharibəsi gedir, bu gün informasiya müharibəsi gedir. İsrail öz səfrinin vasitəsilə bilmirəm hansısa qaydada milyonlarla pul buraxdırır Azərbaycan da. Azərbaycanı və dostlarımızın ictimai rəyini ələ keçirməyə çalışırlar. Eyni zamanda Azərbaycanla İslam dünyası, Türk dünyası arasında kin vurmağa, fitnə salmağa çalışırlar. Ayaq olmaq lazımdır, buna imkan verməməliyik Allahın köməkliliyi ilə.